öz dünyam vardı. Meryem, sevdiğim vardı. Meryem, sevgilim vardı. Ana, ben şehit oldum. Yerim gözlerim. Milli Aviasiya Akademiyasının tələbəsi olmuş Şəhid Məmmədov Fuad hər şey çox əladır deyə şəhadətə yüksəlib. Şəhidimizi isə digər yaralı əsgər yoldaşı lentə alıb. Bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. İlahi, əsgərlərimizi qoru. Vətən, vətən sağ olsun.